kişi çıxıb getib qaldı. Salamun aleykum və rahmetullah və bərəkət. Və aleykum salam və rahmetullah və bərəkətuh. Ustaz, mən anaqa namazdan sual verin oxuyacağım. Xoğab. Anı nusafir namazdan da, mənə dara ihtiyacan arzumda de buldum diye. Bari gəndi, dara nusafir məhz, müqüm oxub, ki, yana bir iki xəttin əkdiyim varıb, 3-4 gün məhz, 2 gün turganımda nusafir oxudum, gündə xəta oxumadım. Uyunuzu iki gəndə mi? Ya mən sənəfəngə bargəndə, bir ay turganımda mukum okudum, misafir okumadım da ki, üge gelir, yana bir iki haftadan ki, barım uyadı, yana bir iki gün turup geldim, onda misafir okudum namazlarım, iki gün. Siz uzun kayırdansız? Ha, Toshkentdan. Ha, Toshkentdan Samarqandga bordingiz birinchi, 15 gündən köp turdingiz, mukum okup, keldingiz. Qaytadan yana Toshkentga keldingiz. Yana Samarqandga borganingizda endi 2 kun turdingiz o'tdi, to'g'rimi? Ish safari bilan. Ha. Samarqandda ayolingiz yo'q? Ha, ish safari. Yo, ish safari. Qo'rqib ketdingiz-a? To'g'ri, to'g'ri qilgansiz. Keyingi 2 kuningizdagi Ha, to'g'ri. Qasr o'qiysiz, to'g'ri. To'g'ri qilgansiz.